Yeni ilə sayılı günlər qalıb. Bayrama da hazırlıq işləri aparılır. Bir çoxları Bakıdan bölgələrə, öz əzizlərinin, qohumlarının, yaxınlarının yanına, onların evinə gedir. Və belə olan halda bölgələrə axın baş verir. Yəni, əks istiqamətdə, bölgələrə gedən istiqamətdə, marşrutlarda bir sıxlıq qeydə alınır. Bəs bilet qıtlığı olacaqmı bayram günlərində? Bu qıtlığın qarşısını alması üçün hansı tədbirlər görülür? Yeni il bayramına sayılı günlərin qalması bölgələrə üz tutan vətəndaşların sayını da xeyli artırıb və daha güclü sıxlığın yaranacağı da gözləniləndi. Elə Bakı Beynəlxalq Avtovağzalında da bu sıxlığı nəzərə alaraq hazırlıq işlərinə başlanılıb. Adi günlərdə bölgələrə 350-400 avtobus yola salındığı halda bayram günlərində bu nəqliyyat vasitələrinin sayı artırılaraq 600-700-ə qədər çatdırılacaq. Hal-hazırda gün ərzində 300-350 reyslə hardasa 8-9 minə yaxın sərnişin daşınırsa, bayram günlərində yəni təxmini hesabla 600-ə yaxın reyslə 15-16 minə yaxın sərnişin daşınacaq. Artıq dekabrın 15-dən başlayaraq avtovazal kassalarında bayram günlərində bölgələrə üst tutan sərnişinlər üçün bilet satışı indidən həyata keçirilir. Bizdə qabaqcadan satış kassamız var, 10 gün qabaqcadan bilet satışlarımız var, mütəmadi keçirilir. Bayramla əlaqədar gücləndirilmiş iş rejiminə keçmişik. Bayram günlərini alan var biletləri? Gün qabaqcadan bilet satışıdır. Bugün ayın 18-dən 28-nə bilet satışı edilir. Bayramın doğmaları ilə keçirmək istəyən soydaşlarımızın əksəriyyəti əvvəlcədən bilet tədarükünü də görüblər. Almayanlarsa almağa tələsirlər. Bayramın əlaqədar yəni bölgələrə gedəcəksə bilet alırsınız, yoxsa yox? Bəli, bir 3 gün, 4 gün qabaq əvvəlcədən satış var. Almışsınız? Bəli. Mən alacağım bayram günü, ayın 29-una. İndən gəlmişəm, 29-una bilet alacağım. Daha çox hansı günlərə bilet satışı var, alırlar? Əsasən 27-sindən başlayaraq ayın 31-nə qədər biraz sıxlıqlarımız olacağına görə qabaqcadan satışlarımız başlayıb. Bəli, sıxlıq olur da, deyəsən yer tapmarsan birdən. Ona görə indən alırlar. Artıq Bakı Beynəlxalq Avtovağzal rəhbərliyi də yeni il bayramı günlərində gücləndirilmiş iş rejimində çalışacaq. Dekabr ayının 29-u, 30-u və 31-i günlərində yarana biləcək sıxlığı nəzərə alan Avtovağzal rəhbərliyi həmin günlərdə xəttə əlavə 200 yaxın avtobusun çıxarılmasını planlaşdırır. Amma sərnişinlərdən biz hər zaman xahiş edirik ki, gəlib kassalardan biletləri alsınlar və qeyri-qanuni sərnişin daşımaya isə biz müraciət eləmişik aidiyyatı qurumlara ki, yəni bununla bağlı bizə də dəstəklərini, köməklərini göstərsinlər. Məlumat üçün bildirək ki, hər il olduğu kimi bu ildə bayram günlərində yaranan sıxlıqla əlaqədar kənardan dəvət olunan avtobuslara komissiya heyəti nəzarət edəcək. Hər hansısa bir sürücü qiymət intizamını pozarsa, həmin avtobuslar dərhal xəttdən kənarlaşdırılacaq. Rəşad Vəkiloğlu, Elşən İsmailzadə, Space.